olsun arkadaşlar. Geldiğiniz için, zamanınızı ayırdığınız için her birinize teşekkür ederim. Kars, Azerbaycan Türkleri için çok özeldir. Yani o tarafta yaşayanlar için çok özeldir. Siz belki de o kadar değil ki, biz sizi o kadar seviyoruz. Siz o kadar dikkatinizdesiniz. Kars bizim doğma, bizim doğma memleketimiz. Fark etmez, Türkiye de Azerbaycan'dır, Azerbaycan da Türkiye'dir. Ben Avrupa'ya gidende bir günden sonra artık darıxırsam. Evine istersiniz. Yok. Burada büyüklerimiz var, öğretmenlerimiz var. Öğretmenlerimizin karşısında ayakta duracağım. Öğretmenleri görende ilkokul öğretmenim vardı benim, çırak müellim, yani lamba. Adı lambaymış. Çırak da, adı çırak. Sözün hakiki manasında benim hayatımda yoluma ışık salan adamlardan biri oldu. Bugün de öğretmenlerin biri bir iş yaptığında hemen düşünürüm, çırak müellim bunu bile yapmaz. Veya bunu bile yapardı. Allah rahmet eylesin. Eli ayağı öpülecek insanlar babamızdan, annemizden sonra öğretmenlerimizdir. Ömrünüz uzun olsun. Ve ben buraya gelmemin sebebi Azerbaycan Cumhurbaşkanı yanında sivil toplum kuruluşlarına destek konseyinin yoluyla gelmişim. Ve bizim 3 yıldır artık projelerimiz Avrupa'da, Azerbaycan'da, Türkiye'de ve harici ülkelerde, yani dış ülkelerde, Avrupa'da hayata geçirilir. Benim projelerimin esas gayesi Qarabağ'ın tarihi tanıdılması, medeniyeti ve en vacibi girovlukta, esirlikte olan kadınlardır. Azerbaycan Türkleri olan kadınlardır. 7000 kişiden çok Azerbaycanlı Qarabağ Savaşı'nda esir götürüldü. Onlardan 3000'i azat edildi. 4000 Azerbaycanlı esir var ve onlardan hiçbir haber alabilmedik. Onlar hakkında məlumat demek olar ki yoktu. Bunlar hakkında, yani bizim elimizde arxiv materiallarımızda olan materialların her biri kitap şeklinde salınır, CD şeklinde salınır, buradadır. Onlardan 450 kişi Azerbaycan kadınıdır. O cümleden 20 kişiden çok 13 yaşından aşağılı kızlardır. Bu kadınların 70 yaşında olanı da vardı, 7 aylık olanı da vardı. Orada girovlukta olan kadınların her biri demek olar ki tecavüze məruz qaldı. Her biri zorakılığa məruz qaldı, qolu qırıldı, ağzının dişi çekildi, tırnakları çekildi. Yani burada bayağı açanda sırf təsadüfdən həmin resmin üstüne çıktım ben. Bak, bu resimde gördüğünüz kadının ismi Bənövşədir. Vücudundaki bu yaralar sigara yaralarıdır. Girovluqda olduğu zaman ermeniler bunu bak böylece gördüğünüz gibi üstünü soyup oturdur masada ve içeri giren her bir ermeni esker ve zabit ağzındaki sigaranı bunun vücudunda söndürür. Bugün onun vücudunda 78 sigara yarası var. 78 sigara yarası var. Sülalesinden bir kendisi, bir kızı kaldı. Kızının da tabanını gülle aparıp kurşun alıp, o da engellidir. O da bir engellidir ama aslında Xocalı'dan girov götürülenlerin, Xocalı gecesini yaşayanların her biri bir engellidir. Her biri bir engellidir. Çünkü savaş dediğin, yani Azerbaycan dilinde, Azerbaycan Türkçesinde adı müharibədir. Savaş dediğinin içinde ölüm var, qan var, həsrət var, hicran var.
vəhşət var, bomba var, hər bir fəlakət var. O gecə Xocalı əhalisi onun hamısını yaşadı. Və birdən-birə Xocalının üzərinə gəlmədim mən. Xocalı hadisələrinə gəlib çatana qədər 1705-ci ildən bəri Rusiyanın Azərbaycanla, Türkiyə ilə ilgili bir strateji xətti var. Bir dövlət xətti. Rusiyada hakimiyyətdə kimin olmasından asılı olmayaraq bu xətti həyata keçirirlər. Rusiyanın birinci Pyotr Çar hakimi vardı və onun bir vəsiyyəti var öz ruhlarına. Rusiya o vaxt qüdrətli bir dövlət olacaq ki, onun paytaxtı İstanbul, başkəndi İstanbul olacaq. 300 ildir Rusiya onun üçün çalışır. Türkiyənin və Azərbaycanın bugünkü durumu, bugünkü vəziyyəti üçün Rusiya milyardlarla dolar para və 3 əsr zaman xərclər. Əgər biz bugün Rusiyaya sözün həqiqi mənasında inanırıqsa, deməli, bizə olunanları hak etdik. Bu qədər unutqan ola bilmərik biz. Buna bizim haqqımız yox. Biz 25 il bundan öncə bir gecənin içində tarixdən silinən Xocalı şəhərini unuda bilmərik. Biz 25 il bundan öncə girov götürülmüş qadınlarımızın bugünə qədər çox üzr istəyirəm böyüklərdən və kiçiklərdən ancaq doğum yapan bir makina kimi istifadə olunmasını unuda bilmərik. Babası məlum olmayan doğulan çocuklar, erkek çocuklar, annelerden alınır, ermeni ordusu için əsker edilir. Kız çocuklar biraz büyüdü mü, orqan mafiyası için vəsait edilir. Bu bugün de devam edilir. 2016 Nisanında bir savaş çıktı, biliyorsunuz. Savaş yenidən qızışdı Azərbaycan tərəfində. Azərbaycan ordusu təbii ki, əgər Rusiyanın qatqısı olmazsa, özünü, ərazilərini iki günə azad edər. Hətta İravanda belə bir erməni qalmaz. Bugün Rusiya əlin çəksin, mən bu işdə yoxum desin və ya Allah bir möcüzə yaratsın, yer ayrılsın, Rusiya batsın. Mən onu istəyirəm. Mən onu istəyirəm. Heç kim məni qatildir deyə düşünməsin. Mənim gözümdə erməninin çocuğu da, yaşlısı da qatildir və mənim düşmənimdir. Çünki 4 yaşında erməni çocuğun ayağının altına Azərbaycanın və Türkiyənin bayrağını atıb onun üstündən yeridən onu mənə düşməmdir. Bunu mən görmürəm. Bunu mənim görməməyə haqqım var mı? Onu görməmək üçün çox üzr istəyirəm, görən kör olmaq lazımdır. Gözün görə-görə zihnin düşünməməlidir. Manqurt olmaq lazımdır. Mən bunu görürəm. Və ona görə də düşünürəm ki, erməni mənim düşmənimdir. Və bugün düşünürəm ki, mən namaz qılmıram, oruç da tutmuram. Yəni, bilmirəm, insanım, bəlkə hələ özümü hazır görmürəm. Amma Allahımı tanıyıram, Allahımı sevirəm. Yaradan bir tanrı var deyirəm və kimsənin dini olmadan bizim tək bir tanrımız var idi. O tanrıya inanırdıq və mən düşünürəm ki, o tanrı bir gün gücüm göstərəcək, güclü bir zəlzələ olacaq, yer kürəsi ayrılacaq, Rusiya gedəcək yerin altına. Onda baxın, İrəvanda bir erməni qalır mı? Qalmaz. Qalmaz, inanın ki. Zaman var idi ki, ermənilər bir Ağdam şəhərinin əhalisindən qorxurdular. Bir Ağdam şəhəri yetirdi bütün Ermənistan əhalisinə. Amma bugün ermənilər çox böyük qüdrətlə, çox böyük cəsarətlə bizim üstündə gəlir.
Ve hem de planlı şekilde. Her şeyi planlı şekilde. Her şey. İnan. İstəyir informasiya müharibəsində, istəyir özlərinin ağlaşma müharibəsində, özlərindən bir yalancı, bir sülhsevər, özlərindən yalancı sülhsevər, yalancı yardımsevər, yalancı bədbəxt bir millət formalaşdırırlar. Onu biz yalancılığını bilirik. Amma dünyaya özlərini belə çox deyirik ki, biz həmişə baskı altında yaşayan bir millətdir. Əslində bu belə deyil. Osmanlı savaşı zamanı yeni arxivdən yeni bir arxiv də tapıldı, material tapılıb. Osmanlı savaşı yeni-yeni çıxdığında həmin bizim bu sevimli Kars vilayətindən 2000 erməni yığılır və çara bir məktub yazırlar. Ki biz 2000 erməni bir araya gəlmişik, amma bizim silahımız, eğitim görmüş əsgərimiz, paramız yoxdur. Osmanlı hökumətinə qarşı döyüşməyə bizi təmin edir. Bunların məktubu çara çatar çatmaz. Çar ciddi tədbir alır və ermənilərə silah, sursat, eğitim verən zabitlər para göndərir. Sonra da deyirlər ki, ermənilər soyqırma olur. Mən həmişə deyirəm, 1913-cü ildə ermənilərin yepiskopunun Anadolu hökumətinə bir hesabatı var idi. O hesabatda bütün Türkiyə ərazisində 623 min erməninin yaşadığı ilə bağlı rəsmi məlumat gəlir. Amma üstündən 2 il keçəndən sonra 1 milyon yarım erməni öldürülür, qətliam olur. Belə çıxır ki, dünyanın hər yerindən ermənilər yığıldılar Türkiyə, Türkiyə ilə müharibəyə. Ölən həmin ermənilərdir. Və ya Türkiyədə yaşayan ermənilərdirsə, 18-ci ilin siyahıya almasında yenə 600 min erməni hardan qırıldılar, nə tər qırıldılar, nə oldu bu soyqırım, harada baş verdi və ya baş verdi mi? Arxivlərimiz var və bugün qarşınızda bizlər varıq, bugün qarşınızda Xocalı əhalisi var, qarşınızda Xocalı əhalisi var. Mən Avropada da olmuşam, Dövlət Dəstəyi Şurasının xətti ilə Avropaya da getmişəm, Qarabağla, girovluqda olan qadınların tanıdılması ilə bağlı və inanın ki, orada nə Azərbaycan diasporasının bir yerdə xidmətini görmədim, nə də Türkiyə diasporasının bir yerdə xidmətini görmədim. Tək Blifil şəhərində Atatürkçü Düşüncə Mərkəzi ilə Almanya-Azərbaycan Mədəniyyət Mərkəzinin rəhbərliyinin bir ofisdə oturduğunu, birgə fəaliyyətini gördüm. Onların yanında olanda düşündüm ki, mən doğrudan alınmaz bir qaladayım. Hələ gör biz hamımız əl-ələ tutsaq, hələ gör biz hamımız dərdimizi bir yerdə həll eləməyə çalışsaq nə olar? Əslində, dünya bizi bir-birimizdən ayrı hesab eləmir. Türkiyəyə qarşı bir məsələ müzakirə olunursa, mütləq və mütləq Azərbaycan ora qatılır. Və Azərbaycanla bağlı bir məsələ müzakirə olunursa, mütləq və mütləq Türkiyəni ora qatılır. Bizə sırf sadəcə türkdür deyirlər. Biz amma özümüzü bölürük. Azəri türkü, nə bilim, nə türkü. Biz Azərbaycanlıyıq, Azərbaycan türküyük. Burada bir Türkiyə var, orada bir Azərbaycan var. Burada çox sayılı yaşayan türklər var, orada da var. Ölkənin adı Türkiyədir. Və bu ölkəni və bu möhtəşəm Türkiyəni dünyaya bağışlayan, Türk dünyasına hədiyə eləyən bir Atatürk var.
dünyanın çok değer verdiği. Yani ne mənada değer verdiniz? Değer vermek deyəndə Atatürk'ü heç kim başına kaldırıp koymuyor. Sadəcə olarak fenomen bir insan. Çok qeyri-adi bir insan kimi dünyanın qiymətləndirdiyi bir Atatürk var. Teşekkür ederim. Ben sözün həqiqi mənasını, onu çok sevirəm. Bəzi adamlar var ki, mən Atatürk'ü gördüm, deyir, yaşlı adamlardan onu da deyirəm. Baxıram ki, ölümünə 3-5 il qalıb. Yəni, çok yaşlı deyirəm ki, hiç ki onun yerində mən olsaydım. Və birinci dəfə Türkiyəyə gələndə, sözün həqiqi mənasında, birinci dəfə Türkiyəyə gələndə, mən ayağımı Türkiyə torpağına qoyanda, yerə basanda özümün, ayaqlarımın yerə dəydiyini hiss eləmədim. Elə bildim, havada uçuram. O hissi ifadə eləmək çox çətindir. Bilmirəm, sizlərdən Azərbaycana gedən var, hər hansı bir his yaşamışsınız, yaşamamışsınız. Amma qeyri-adi bir his. Mənim annemlə babam gittilər də bütün hep anlatırlar. Qeyri-adi bir hissi. Məhə, və mən yenə qayıdıram Qarabağ savaşına. 1988-ci ildə ilk dəfə Şubat ayının 11-də İrəvanda qədim türk torpağı olan, Azərbaycan torpağı olan İrəvanda bir miting çıxdı. Yəni bir nümayiş başlandı. Qarabağın Azərbaycandan qoparılıb Ermənistana birləşdirilməsi ilə. O zaman biz Sovet dövründə yaşayırdıq və elə bilirdik ki, sən demə dünyanın, biz elə bilirdik ki, dünyanın ən qüdrətli dövləti Sovet dövlətidir. Və düşündük ki, Sovet hökuməti buna icazə verməz, imkan verməz. Belə düşündük. Sən demə bunu Sovet hökuməti hazırlayırmış. Biz həm də bir xəyanətin qurbanı. İnancımız, inanc yox, sadəcə güvəndiyimiz bir ölkə, güvəndiyimiz dövlətimiz bizə xəyanət. Ama orada çalışıyormuş zaten. Hatta bütün ekşiteri zaten hepsi şey, Rus Sovyet Devleti'ne. Onlar Korkoz diyorlarmış galiba, değil mi? Şey, hükümetin şeyini. Korkoz'a mı çalışırlarmış o şekilde? Yaptıkları, ektikleri, piştikleri, ektikleri. Kalkoz buluşuydu. Kalkoz buluşuydu. Kalkoz da var idi, kalkoz da var idi. Doğrudan biraz farklı bir buluşlardı. Hem umumi bir yerde çalıştığım devletin fonduna girildi. Oradan da biraz mesela tutar ki 10%, 15% ehaliye öyleymiş zaten. O yüzden de kendileri de bazı şeyleri de hem de bir saklayırlarmış yani ki bu devlet elimizden alacak bunu, bu da hiç olmazsa bizim payımız olsun, hani kendimiz bir çalar anlamında, hani oğurlar anlamında, oğurlamak anlamında, Sovyet devleti oğurlamak anlamında, Sovyet devleti milyardan çok nüfuzunu oğurlayıp, ben Azeriyim, Azeri değilsiniz siz, Azerbaycan Türk'sünüz. Yani Sovyet dövləti erməniləri bir ağır daş elədi, boğazımıza astı. O zamandan mən azadlıq hərəkatına qoşuldum. Mücadilə apardım. Azərbaycan yenidən təkrarən Şərqin ilk demokratik respublikası olan Azərbaycan Demokratik Respublikasını bərpa elədi. Doğuda ilk cümhuriyyət Azərbaycan cümhuriyyətidir. Müstəqilliyimizi elan elədi. Doğuda ilk cümhuriyyət, Demokratik Cumhuriyyət, Azərbaycan Cumhuriyyəti bu. Qadına seçmək, seçilmək hüququ Azərbaycan Cumhuriyyətinin başqanı Məmməd Əmin Rəsulzadə verib. Və Atatürk sonralar Məmməd Əmin Rəsulzadəyə xitabən bir yazı yazır. Yazır ki, sən məndən 3 il öncə doğdun. Yoxdan bir dövlət qurdun. Bir bayraq yaratdın. Bir dəfə yüksələn bayraq bir daha enməz dedin. Mən də o bayrağı sənin əlindən aldım, götürdüm və dünyanın ən ucu yerinə sancdım. Bir daha enməsinə imkan vermərəm. Və o zamanlar bu bir söz dediyim. Nəriman Nərimanova Atatürk bir məktub yazır. İstiqlal savaşı zamanı. Ve Türkiye'nin durumunu anladır.
yardıma ihtiyaçları olduğunu söylüyor. Bize borç para verin gönderin diyor. Nerman Nermanov para, petrol ve kızıl, altın. Tekraren bir de para gerektiğinde Nerman Nermanov yine o zaman 3 milyon funt sterling para, 500 kilogram altın yolluyor. Ve deyir ki paralar ve altının 250 kilogramı mektup yazır. Əsker için 250 kilogram altın ise Türkiye Cumhuriyeti'nin Milli Bankının əsasının qurulması için gönderilir. Türkiye Cumhuriyeti Merkez Bankasının qurulmasının növrəsi Azərbaycandan Nerman Nermanovun gönderdiği 250 kilogram altın koyulur. Ve bir de Atatürk'e bir mektup yolluyor Nerman Nermanov. Deyir ki, kardeş kardeşe borç vermez. Kardeş kardeşe el tutar. Bu bizim Çanakkale'da 10 minden çok Azerbaycan askeri ölüyor, şehit oldu. Ve Qafqaz İslam Qopusu Azərbaycanda gəldi, Azərbaycanın sözün həqiqi mənasında xilas elədi, şəhid oldu. Bu o deməkdir ki, Azərbaycanla Türkiyəni bir-birinə bağlayan bağlar qan bağıdır, can bağıdır. Kimsə onu qoparmağa çalışmasın, 70 il Sovet qoparmağa çalışdı, bir şey alınmadı. Sərhəd açılan kimi ən böyük sevgimiz yenə öz yerim aldı. Mən qayıdıram öz savaşıma. Yəni sizə çatdırmaq istədiklərimə. Təbii ki, Azərbaycan müstəqilliyini elan edəndən sonra ermənilər yenidən daha irəli getdilər. Sovet dağılanda, silahlar bölünəndə bizə silah verilmədi, ermənilərin tərəfində qaldı. Silahlı müharibə başladı, savaş başladı, saldırı başladı. O zaman artıq vətənin doğrudan çox ehtiyacları. Vətənin ehtiyaclarının biri də əskərə, döyüşçüyə, hərbə, tibbə. Mən də könüllü olaraq savaşa gedirdim. Və orada nələr gördüm, nələr yaşadım bilmirəm. Yəni bunu sizə nətər deyim? Bir insanın əgər beynini bir bilgisayara köçürmək mümkün olsaydı və onu yenidən baxa biləcək bir hala gətirilsəydi, mənim beynimdəkiləri görən hər kəs dəhşət edərdi. Mən tək özümü demirəm, yəni mənim kimi yüzlərlə Azərbaycan vətəndaşı savaşa qatıldı. Çocuklar, yaşlılar və gənclərimiz. Bir soyqırım başladı. Bu bir savaş deyildi əslində, bu bir soyqırım. Yenə bir soyqırım başladı. Xocalı ilə bərabər Xocalının yaxınlığında bir çox köylər. Qaradağlı, Malıbəyli, bir Qaradağlı köyü var. Oranın nüfuzunun hər 8 nəfərdən biri şəhid. Hər 8 nəfərdən biri şəhid. Malıbəyli köyü var, Azərbaycana ən çox alim, bilim adamı bəxş edən bir köy. O köydə də aynı. Şuşada da aynı. Qardaşımız bəyək dedi ki, adım Laçın. Soyad. Laçın. Laçın dediyiniz uca dağların başında buz bulaqları ilə, şəlalələri ilə, yazın sonbahara qədər gülü çiçəyi ilə, qışın sonbahardan yaza qədər ağappaqları ilə bəzənən bir ilçədir, bir bölgədir. Və bir də Laçının bir özəlliyi var. Laçın Qərbi Azərbaycanla, yəni bugünkü Ermənistan adlanan ərazimizlə bizim aramızda dağların üstündən bir koridordur, bir keçiddir.
Gorus deyilen bir yer var, bir bölge var. O bölgeden başlıyor. Bize, bizim saldırıya məruz qalmamızın, məğlubiyyətimizin səbəbi də həmin koridorun açılması olur. Bu koridor Sovet dönemində bağlı da değildi, ama ermənilər də gəldi. Və müharibədə 3 yaşında körpələr və 30 yaşında atalar qətl edildi. İndi mən biraz haşiyədən kənardı, ama haşiyə də çox uyğundu. Hal-hazırda Azərbaycanda bizim qızların çox böyük əksəriyyəti heç evlənmədi. Evlənəmədi. Niyə evlənmədi? Çünki onların yaşıda olan erkəklər şəhidlər xiyabanında. Azərbaycanda 70'den çok şehitler xiyabandır. 70 ilçede şehitler xiyabandır. Ve bu da bir soyqırımdır. Her qətle yetirilen igidimiz 2-3 çocuğun babası olacak. Bu da bir Azərbaycanın genofonduna bir zərbə. 1992-ci ildə Xocalıda soyqırım olan zaman həmin gecə 13 yaşında qız çocuğunu Xocalının Ermənistanın professoru Zori Balayan 80-ci ildə Ocaq kitabını və 1992-ci ildə Ruhumuzun Dirçəlişi kitabını yazan Zori Balayanın öz yazısıdır, kendi yazısı. Yazır ki, mən həmin gecə 13 yaşında qız çocuğunun üz dərisini anestezi yapmadan aldım. Elmə subut eləməyə çalışdım ki, üz dərisi alınmadan, anestezi olmadan dərisi alınan biri nə qədər yaşaya bilər? Həmin çocuk 7 dəqiqə yaşadı. Və bir kat çocuğun üz dərisini həmin gecə biz aldıq. Həmin çocuklar hər biri 5-6 dəqiqə yaşadı və mən elmə subut etdim ki, insana anestezi etmədən dərisini alarsan, insan 6-7 dəqiqə yaşadır. Bunu ingilizcəyə çevirir və kitablarına yazır, dünyaya yayır. Dünya da buna susur. Və dünyanın elmi bilir ki, hətta hayvanlara belə anestezi yapmadan heç bir əməliyyat edəməz. Qadağandır. Olmaz. Həmin çocukları deyir, biz parçaladıq, kendi ırklarından olan itlər, köpəklərə yemin. Mən həmin 92-ci ildə Xocalı soyqırımdan biraz sonra, yani savaşda olduğum zaman, əslində savaşda olduğum zaman bir annə gətirdilər bizə. Yandırılmış bir kadın. Yandırıldıqdan sonra çocuğu 8 aylık bətnində olan 8 aylık çocuğu süngüyle yırtılarak karnından çıkarılmış ve köysüne koyulmuş bir çocuğu anneni bizə yok. Düşünün, anne yanır, çocuğunu ya anne yandıktan, öldükten sonra çocuğu bətnindən çıxarıyorlar və köysünə verirlər. Bu bir dəhşət idi, onu yaşamaq da bir dəhşət idi, ama biz onu yaşadık və o bizim olduğu için onu gömmək bizim borcumuz. O çocuğu annesinin bətninə koyup yeniden diktik. Ve annesiyle beraber bir heyete mermi düşür. Merminin gerfesi bir hamile kadının tam onurga arteriyasına değir. Ve arteriya bilirsiniz, dağılır arteriya. Siz bileceksiniz onu. Onurga arteriyası zedelenirse onu xilas eləmək çok zor bir işdir, çok zor. Hələ o bətnində 7 aylık hamiləlik.
Qarın boşluğunu açdıq, öncə bilmədik nədir, nə deyil. Qanaxma var, açdıq. Çocuq qanın içində, çocuğu götürəcəksən, götürəmiyorsun. Annenin qarnı dolu çocuq, böyük çocuqdur artıq, 7 aylık çocuqdur, 2 kilo kimi çəksin. Əlimin altında o çocuğun kıpırtısı bugündən var. O çocuğun kıpırtısı əlimin altında. Veya 3 yaşında mermi düşüb ağciyəri dağılmış çocuğun nəfəsi tam burasında kızın isminlə Uquş. Buna evdə Uquş söylüyorlar və adı Rüqiyədir. Kimsə bilmiyor bunu. Özü bilmiyor adı nədir. Sən kimin bala qızısan? Dayımın. Demək ki bu evdə buna dayısı sən mənim balamsın, sən mənim qızımsın söylüyor. Dayımın qızı. Hə, Uquş yazdıq. Nə yapacaq? Əməliyyat oldu, bitti, odaya keçdim, dedim bir çocuk gətiriblər, o kadar da güzel bir çocuk yani, gözümün önündədir. Bir çocuk gətirdilər, bəs adım Uquş söylüyor. Bizim kızlardan biri həmin qalxdı, Uquş mu? Hə, dedim güzel bir çocuktur, saçları altın rəngində. Dedim mənim dayımımız. Durdu, qaçdı, koşturdu. Getdi doğrudan da onun dayısının kızıdır. Həmin mermi düşen həyətdə dayı ölür. Dədə ölür. Bu çocuğu da merminin dalğası götürür yola atır. Və yoldan keçən bir araba bulur bu çocuğu gətirir bizə. Bilmiyorum kimin çocuğu, nədir. Buldum, bilmiyorum. Bugün Uquş büyüdü, evlendi, iki çocuğu var. İki çocuğu var. Bir Ağdamlıyla evlendi. Anne de Ağdamlandı, baba da Ağdamlandı. Ama onların çocuğu Ağdamlı değil. Ağdam hakkında anlayışı yoktu. Hatta Uquşun bile Ağdam hakkında anlayışı yoktu. Çünkü 3 yaşında olarken Ağdamdan çıktılar, kovuldular. Ateş altında, Uquşun gözünde, könlünde Ağdam ateşler yağan bir yerdi. Ama Ağdam dünyanın en güzeldi. Keşke sizler o zaman Ağdam'ı görmüş olsaydınız. Onu da bilerdiniz. Doğrudan çok güzel. Ve hemen erazilerden ben yine kadınlarımızın üzerine kayıtmak istiyorum. Burada bizim bir diskimiz var. Bizi esirlikten kurtarın. Pirovluqda olan, esirlikte olan Azerbaycan kadınlarının üzerine kaydıran. 300 milyonluk Türk dünyasının kadını Pirovluqdadır. Bu bize yakışır mı? Dünyada ne, kaç milyar Müslüman var? 7 milyon da Ermeni var. 300 milyon Türk var, 7 milyon da Ermeni. 7 milyon Ermeni bizi dizmiyor. Bu nedendir sizce? İnformasiya savaşı deyilen bir şey var. Ermeniler bizi onunla məğlub edir. Türkler tarihi yaradır ama o tarihi yazabilmezler, yazmadır. Onlarınsa tarihi yoktur, özlerine tarih yazdırır. Ve bugün yeni bir iddia ortaya çıkır Ermeniler tarafından. Bu onların resmi iddiasıdır. Deyir ki, Türkiye Ermenistan, Büyük Ermenistan arazisi üzerinde yaradıldığı için bizim arxivlerimiz məhv edilir. Biz çok, Erdoğan çok dedi ya, arxivler açıqdır, arxivler açıqdır, arxivler, gəlin arxivlere, dünyanı dəvət etdi ki, gəlin arxivlere. Gəlmədilər. Çünkü bilirlər ki, arxivlerde erməni soyqırımı ilə bağlı heç nə yoktur. Ve bugün yeni bir iddianı ortaya koydular. Türkiye,
Böyük Ermənistan ərazisində yaradıldığı üçün arxivlərimiz yoxdur. Demək ki, bizdən alıb. Ama bizim elimizde çok büyük arşivler var. Sağ bugün yanımızda olan insanlar var. Onlardan istifade etmek imkanlarımız var. Ve ben çok hoş ederim. Sizler her biriniz öğretmensiniz. Karşımızda baş eğren emeğinize sağlık. Ve öğretmen olduğunuz için çok sayıda öğrencileriniz, talebeleriniz dünyanın müxtəlif yerlerindedir. Hamımız birden bariz edelim Allah rızası için. İnanın ki, eğer belə yanaşarsa bir gün Türkiye'de kaybedir. Çünkü Avropada ermeni analar 24 Nisan günü çocuklarının eline bir çiçek verip Avropalıların evlerine gönderirler. Gedin ve deyin ki bugün bizim babalarımıza Türkler soykırım yaptığı gündür, bizim derdimize şerik olur. Çocuk kapını çalır, boynunu bükür ve o çiçeği Avropalıya verir. Çok güzel değil mi? Çok akıllı bir düşünce. Akıllı bir düşünce. İnşallah ki biz de öyle düşünürük. Buna zaman ayırarız. Biz güçlüyük, gücümüze güvenmeyek. Güc artık çağdaş dünyamızda işlemir, ağıl işleyir, informasiya işleyir. Zaur Bey'in bir sözü var. Zaur Bey, Beynəlxalq İnformasiya ve Regional Araştırmalar Derneğinin başkanıdır. Qarabağ info saytının rəhbəridir. Zaur Bey'in bir sözü var. Deyir ki, bugün dünya o kadar küçüldü ki cep telefonumuza yerleşir. Dünya doğrudan da o kadar küçülür ki bizim cep telefonumuzda. Demek ki mübarizə daha asanlaşır. İnşallah ki mübarizədə daha önə keçərik. Ermənilərin hansısa bir söz dediğini gözləmərik. Biz bekliyoruz ki ermeni bir söz desin, biz onu ispat etmeye çalışalım. En yakışı müdafiye, her de böyle bir söz var, en yakışı müdafiye hücumdur. Uğurlarımız olursun. Kimin ne sözü, ne sualı varsa ne az. Sağ olun. Çok danıştım.